olduğumuzdur. Yaşıl, dinimiz İslam olduğumuzu göstərir. Bayrağın orta hissəsində ağ rəng aypada Türk, xalqının aypada simvoludur. 8 gülşənin 8-dir, xalqının simvoludur. Qalib xalq olmaq böyük fəxrdir. Vətən üçün döyüşən əsgərlərimizə minnətdarım. Qəhrəmanlıqla yazılan tarix silinməz. Şəhidlər ölməz, vətən bölünməz. Zəfər bizim qürurumuzdur. Bu qələbəni igid əsgərlər qazandı. 8 Noyabr Azərbaycan xalqı zəfəri. Azərbaycan mənim doğma vətənim. Şimdi bizim olacaq. Şəhidlərimizin ruhu qarşısında beş şey. Yaşasın qalib ölkə, qalib ölkə. Biz vətəni çox sevirik. Şəhidlər unudulmur, qəlbimizdə daim yaşayacaqlar. Qələbə günü xalqımızın şanlı tarixidir. Hər bir Azərbaycanlı bu günü qürurla qeyd edir. Sənə qələbə yaraşır Azərbaycan. Qələbə günü xalqımızın şanlı tarixidir. Biz birlikdə bayram alanlığın rəmzidir. Birlik, qəhrəmanlıq, cəsarət, zəfər, xalqımız, azadlıq, inan, vətən, ordumuz. Sen seçtin zaferin, çağlayan Türk ezerin, güneşli al seherin. Şuşanın dağları, başı dumanlı, kırmızı koftalı, yaşı tumanlı. Ana, haydan oğlum, müharibə başlayıb, mən getməliyəm. 30 ildiki düşmən tapdağı altında qalan torpaqlarımızı xilas etmənin zamanı gəldi. Get ay oğul, get, vətən dağdadır, sizə ehtiyacı var. Allahın nəzəri üzərinizdə olsun, Allah bütün əsgərlərimizi qorusun. Ana, duanı eksik etme. Sağ salamat gelip gelesen inşallah ay oğul. Yol açık olsun. Allah'ım sen açılan ellerimizi geri çevirme. Sen askerlerimizi koru. Onlara güç güvvet ver. Anaların gözlerine yaşlı koyma. Evlatlarımızı sağ salamat geri getir. Amin. Gir, daha çıktı. Gülmez sana, gülmez sana. Neden muhabbet kayrı? Şuşa, sen azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcək. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Şükür Allah'ım, şükür bugüne. Ana, ben geldim. Galebe bizimdi. Ne desen ana? Anan sana kurban olsun ha yolu. Şükür Allah'ım, şükür bugüne. Oğlumu bana sağ salamat qaytardı. Həsrətində olduğumuz torpaqları yeniden bize kavuşturdu. Bugün bizim zafer günümüzdür. Bugünümüzde yaşanan qazilərimize Allah şifa versin. Şəhidlərimizə Allah rəhmət eləsin. Biz şəhidlərimizin